Bildiyiniz kimi Azərbaycan və Ermənistan arasında bir müharibə gedir. İşğalçı rejim işğal olunmuş ərazilərimizdən təmizlənir. Lakin düşmən tərəfi mülki əhalini hədəfə alır. Uşaqlar ölüb, insanlar yaralanıb, yaşlılar ölüb. Azərbaycan tərəfi indiki halda nə etməlidir? Mən də hər vaxtınız xeyir olsun. Əlbəttə ki, bu günləri artıq neçə gündür ki, biz cəbhədə gedən hadisələri, döyüşləri izləyirik. Çox sevinirik. Digər tərəfdən mülki əhaliyə olan terror aktlarını hər birimiz, istər bir vətəndaş kimi, ana kimi, bir hüquq müdafiəçisi kimi mənim üçün də çox ağırdır. Mən özüm də Gəncə hadisələrində ilk hədəfə alınan günün səhərisi ilə Gəncəyə getdim, ailələrlə də görüşdüm, uşaqları da gördüm. Əlbəttə, bu çox böyük bir faciədir. Ümumiyyətlə, bu illər boyu elə belə olub. Atəşkəs də elan olunanda ən çox onların hədəfi hər zaman kim olub? Mülki əhali olub. Zəhra kim idi? Zəhra döyüşçü idi mi? Bir neçə il bundan öncə Zəhranı vurmamışdılar mı nənəsi ilə bir yerdə? Bu onların xislətidir. Bunu onlar həmişə ancaq bu taktikanı üstün götürüblər. Bizim ən zəif yerimiz əlbəttə ki, mülki əhalimiz qadınımızdır, uşağımızdır, körpəmizdir. Bu günləri dünyasını dəyişən, həlak olan, terrorun qurbanı olan hər bir uşağın ağrı acısı bizim ağrı acımızdır, bizim faciəmizdir. Amma sadəcə yaramıza bugün mərhəm olan bizim döyüşlərdə qalib gəlməyimizdir. Öz torpaqlarımız uğrunda qələbəmizdir. Biz istər sosial şəbəkələrdən, istər imzaladığımız petisiyalardan öz səsimizi bütün dünyaya ucaldırıq. Gecə gündüz mən əminəm ki, elə bir vətəndaş yoxdur ki, içində vətənini sevən elə bir insan yoxdur ki, əlindən telefonu yerə düşsün. Özdə görürsünüz ki, bu günləri internetin məhdudlaşdırılma bir dövrüdür. Çalışırıq, paylaşımlarımız da çox olduqca həssas bir məqam olduğuna görə biz o döyüşlərlə paylaşmırıq. Biz aqressiyaya qarşı olan fikrimizi bildiririk, cəmiyyətə çatdırırıq. Bir neçə tanıdığım hüquq müdafiəçiləri də var ki, onlar da sosial şəbəkələrdən müxtəlif tərcümələr eləyirlər, bizə verirlər. Mən özüm məsələn dil bilmirəm. İngilis dili bilmirəm, amma bugün bütün dünyanın izləyə biləcəyi, oxuya biləcəyi İngilis dilidir. Və onların verdikləri məlumatlarla paylaşımlar eləyirik, beynəlxalq təşkilatlara müraciət eləyirik. Burada əlbəttə ki, danılmaz rolu həm də olacaq insan hüquqları müvəkkili, ombudsmanında. Artıq mən də görürəm ki, neçə dəfədir ki, onun da müraciətləri var. UNICEF-in Azərbaycandakı nümayəndəsi, Edward'ın mən çıxışını gördüm, onun sosial şəbəkələrdəki paylaşımını gördüm. Onların da yetərincə yəni səsini duyura biləcək kütlələri var, auditoriyaları var, beynəlxalq aləm var. Mənim bircə deyəcəyim bir şey ola bilər. Biz həqiqətən də bu döyüşlərdə qalib gələcək. Çünki biz heç kimin torpağını zəbt eləməmişik. Mən sadəcə təəssüflənirəm ki, bu günləri 15 yaşı tamam olan qızımızın, balamızın dünən ölüm günüydü. Nilay valideynsiz qaldı. Sevil Hüseyn valideynsiz qaldı. Kəmal xan, əksər izləyicilərin də, ümumiyyətlə, əhalinin də düşündürən suallardan biri budur ki, valideynsiz qalan uşaqların, kimsəsiz qalan insanların sonu necə olacaq? Əvvəli onlar kimsəsiz deyirlər. Mən elə mənə yazılan mesajlar, messengerə gələn məlumatlar, ümumiyyətlə müraciətlər, onu deyim ki, son bu üç gün ərzində bəlkə də yüzlərlədir. Hamısının da eyni sözü var. Biz ailəli övladlarımız var, amma o uşaqları övladlığa götürmək istəyirik. Mən onların hamısını tək bə tək cavablandırıram da və elə sizin kanal vasitəsilə də bildirmək istəyirəm ki, əvvəla ilk öncə bu uşaqların qəyyumu, himayədarı dövlətdir, birinci olaraq dövlətdir. Valideynlərini itirmiş olsalar da onların sahibi, onlara sahib çıxan, onların qayğısına qalan dövlətdir. İkinci bir tərəfdən, qanunda da bu göstərilib ki, əgər valideynlərini itiribsə, uşaqlar onların rəsmi qəyyumu olaraq təyin oluna biləcək yaxın qohumlarıdır. Bu ikinci dərəcəli qohumlardır. Nənə, babadır, xala, bibi, dayıdır, əmidir və bu uşaqların ümumiyyətlə hər birinin nənələri də var, babaları da var, əmi, dayıları, xalaları da var. Bununla bağlı artıq icra hakimiyyətləri yanında qəyyumluq
şöbələri var. Fəaliyyət göstərir xüsusi bir komissiyadır. Uşaq hüquqlarının müdafiəsi qayımlıq komissiyalarıdır. Onlar qiymətləndirəcəklər və uşaqların əlbəttə ki fikri də önəmli olacaq. Uşaqların kimin yanında qalması daha çox diqqət qayğı ilə əhatə oluna biləcək, qohum seçiləcək. Və elə buradan üzümü də tutub deyirəm ki, heç kim narahat olmasın. Bu uşaqlar yiyəsiz, sahibsiz deyillər. Onların Azərbaycan kimi güclü dövlətləri var arxalarında. Onların qohumları var və onların bizim kimi vətəndaşlar var ki, onları daima qoruyacaq. Kəmal xan, indiki zamanda uşaqlarla bağlı, əsasən də mülki əhali ilə bağlı yük düşür icra hakimiyyətlərinin, yerli idarə etmə orqanlarının üzərinə. Sizin müşahidələrinizdə deyir, bu kifayət eləyir mi yəni, onların fəaliyyəti? Ümumiyyətlə, əgər cəbhəyanı bölgələrdən söhbət gedirsə, bəli. Əlbəttə onların işi olduqca çətindir bu dəqiqə. Və buna görə biz qeyri-hükumət təşkilatı da olaraq həmin icra hakimiyyətlərinə də müraciətlərimizi bildirmişik ki, əgər ehtiyac varsa bir təşkilat olaraq, əgər müvəqqəti də olsa, hansısa bir uşağın cəbhə bölgəsində narahatçılıq varsa, ona baxan belə deyək də, əgər bu gün atası cəbhədədirsə, anası tək yaşayırsa, uşaqla birgə onların sığınacaqda müvəqqəti olaraq yerləşdirilməsi ilə bağlı təkliflərimizi vermişik. Eyni zamanda bu cəbhə bölgəsi ətrafında ən çox bu bombaların səsindən, raketlərin atışından yetərincə uşaqlarda bir qorxu, bir fobiya yaranıb. O ərazilərdə təşkilat olaraq bir çox psixoloqlar artıq bizə müraciət ediblər. Onlarla psixoloji konsultasiyaların işinin aparılması istiqamətində müəyyən planlarımız var. Yəqin ki, bir müddətdən sonra biz bunu artıq həyata keçirdəcəyik. Gəncə hadisələrində Gəncədə fəaliyyət göstərən sığınacağın sakinlərini bizə təxliyə olundular, yerləşdirildilər. Çünki binaları zərər gördüyünə görə onlar da sığınacaqdadırlar. Sığınacaqda olduğu halda əlbəttə onların bizim tərəfimizdən qəbul edilməsi mütləq idi. Mən dərhal əlaqə saxladım və bildirdim ki, bəli gəlsinlər. Tibbi müayinələrdən keçiriliblər. Düzdür, uşaqlarda bir qədər gərginlik var, çünki onlar o səsi eşidiblər, qorxublar. Amma hər hansı bir zədəsi, xəsarəti, belə bir şeyləri yoxdur. Çünki o ərazidən biraz kənarda olublar. Belə bütün diqqət və qayğı ilə əhatə olunub, tibbi müayinələrdən keçirilib və hal-hazırda yaşı münasib olan uşaqlarla psixoloqlar iş aparır. Kəmal, siz cəbhəyanı kəndlərdə oldunuz, mülki əhalinin hədəfə alınmış yerlərində olmuşsunuz. Ümumi əhval ruhiyyə hansı yerdədir bu mülki əhali arasında? Çox yüksək. Mən deyərdim ki, o qədər yüksəkdir ki, hətta dönə-dönə də dedi ki, baxın, əgər istəyirsinizsə, sizi aparıb evlərdə də yerləşdirə bilərik, sığınacağımızda da yerləşdirə bilərik. İstər qadını, istər yeni yetməsi, ancaq bir söz dedi ki, biz buradan heç yerə getməyəcəyik. Düzdür, mən düşünürəm ki, bu onların əlbəttə seçimidir. Amma hər zaman qapılarımız özünə açıqdır. Mən elə sosial şəbəkələrdə də bu gün neçə dəfə rast gəlmişəm, yazırlar ki, qapılarımız özünüzə açıqdır, kim istəyirsə buyursun, gəlsin. Amma insanlar öz yurtlarını qoyub çıxmaq istəmirlər və getməyəcəklər də. Onlar üçün icra hakimiyyətləri bilirəm ki, müəyyən yerləri də hazırlayıblar, qaldıqları yerlər də var, istər bu Tərtər olsun, istər Bərdə olsun, istər Füzuli olsun, mənim axırıncı getdiyim Füzulidir. Amma biz vətəndaş cəmiyyəti olaraq onların bu günləri ehtiyaclarına əlbəttə ki, dəstək olmağa bir borcumuz var. Bu gün dövlət hər bir şey eləyə bilər. Amma biz də vətəndaş cəmiyyəti olaraq bizim də bir qatqımız olmalıdır. Bu istər geyimləri ilə, bu günləri o evləri, dağıdılmış evlərindən o nə götürə bilib ki? Amma onun ehtiyacı var geyinməyə. Mən anlayıram, icra hakimiyyətləri, dövlət qurumları yetərincə dəstək ola bilərlər. Bəlkə biz hansısa bir boşluğu görüb o boşluğu doldura bilərik. Ona görə onları da hər zaman diqqətdə saxlayırıq və bu həftənin, inşallah özümüzə gələn həftənin axırlarında yolumuz artıq həmin ailələrədir.